Bugün Azərbaycan təsviri sənətinin görkəmli nümayəndəsi, dünya şöhrətli xalq rəssamı, Rusiya Rəssamlıq Akademiyasının vitse-prezidenti, dövlət mükafatları laureatı Tahir Salahov 1-ci Fəxri Xiyabanda dəfn edildi. Dəfn mərasimində xalq rəssamının qohumları, Mədəniyyət Naziri Anar Kərimov və ictimaiyyət nümayəndələri iştirak etdilər. Tahir müəllim tək Azərbaycanın mədəniyyət xadimi deyil, eyni zamanda dünya şöhrətli bir rəssam olub, ictimai xadim olub, ürəyi hər zaman Azərbaycanla döyünüb. Onun əsərləri dünyanın ən gözəl, ən möhtəbər muzeylərində nümayiş olunubdur. O, Azərbaycanı layiqincə yüksək səviyyədə hər yerdə təbliğ edib. Müxtəlif dövlət mükafatları alıb, müxtəlif institutlarda, müəssisələrdə, rəhbər vəzifələrdə işləyib və Azərbaycanı dediyim kimi dünyada beynəlxalq səviyyədə, yüksək səviyyədə təbliğ edib. Onun əsərləri, onun şəxsiyyəti, onun fəaliyyəti və Azərbaycanla ürəyi döyünməsi heç zaman unudulmayacaq və hər zaman bizim yaddaşımızda, ürəyimizdə qalacaqdır. Veliki xudojnik Tahir Atec, veliki... Tahir Salahov təkcə böyük rəssam deyil, həm də böyük oğul, böyük babadır. O təkcə Azərbaycan xalqının deyil, bütün sivil dünyanın oğludur. Ona görə də belə böyük rəssama görə təkcə Azərbaycan xalqı kədərlənmir. Allah rəhmət eləsin. Mən deyərdim ki, rəssamlığa, rəssamlıq sənətinə böyük hörmət qazandırdı və hər kəs bu sənətin nə boyda böyük olduğunu məhz Tahir Salahovun simasında bildilər, öyrəndilər. Elə insanlar doğrudan da belki 100 ildə bir dəfə doğulur və Tahir müəllim Azərbaycan təsviri sənətini tanıtmaq üçün böyük işlər görüb. Bütün dünya onu tanıyır və böyük bir rəssam kimi tanıyır. Xatırlaraq ki, xalq rəssamı Tahir Salahov mayın 21-də Almaniyada müalicə olunduğu xəstəxanada vəfat edib. Orxan Qurbanov, Elşad Mətləboğlu, Baku TV.